Aziz hemvetenler, bugün ülkemiz için tarihi bir gündür. Bugün Ermenistan-Azerbaycan Dağlı Qarabağ münaqişesine son koyulur. İndicə imzalanmış üç tərəfli bəyanat məsələnin həlli istiqamətində hesab edirəm ki, son nöqtə olacaqdır. Bu bəyanatı Azərbaycan Prezidenti, Rusiya Prezidenti və Ermənistan Baş Naziri imzalamışlar. İstərdim ki, bəyanatın mətni ilə sizi tanış edim. Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının Baş Naziri və Rusiya Federasiyasının Prezidentinin bəyanatı. Biz, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Ermənistan Respublikasının Baş Naziri Nikol Paşinyan və Rusiya Federasiyasının Prezidenti Vladimir Putin aşağıdakıları bəyan edirik. 1. 10 noyabr 2020-ci il tarixində Moskva vaxtı ilə saat 00:00-dan etibarən Dağlı Qarabağ münaqişəsi zonasında atəşin və bütün hərbi əməliyyatların tam dayandırılması elan olunur. Bundan sonra tərəflər adlandırılacaq Azərbaycan Respublikası və Ermənistan Respublikası hazırda tutduqları mövqelərdə qalacaqlar. 2. 20 noyabr 2020-ci il tarixinədək Ağdam rayonu Azərbaycan Respublikasına qaytarılır. 3. Dağlı Qarabağda təmas xətti və Laçın dəhlizi boyu Rusiya Federasiyasının 1960 sayda odlu silahlı hərbi qulluqçusundan 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sülh məramlı kontingenti yerləşdirilir. 4. Rusiya Federasiyasının sülh məramlı kontingenti erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Rusiya Federasiyasının sülh məramlı kontingentinin qalma müddəti 5 ildir və müddətin bitməsinə 6 ay qalmış hazırki müddəanın tədbiqinə xitam verilməsi niyyəti ilə bağlı tərəflərdən hər hansı biri çıxış etməzsə, müddət avtomatik olaraq növbəti 5 ilə uzadılır. 5. Münaqişə tərəflərinin razılaşmalara əməl etməsinə nəzarətin səmərəliyinin artırılması məqsədi ilə atəşkəsə nəzarət üzrə sülh məramlı mərkəz yaradılır. 6. Ermənistan Respublikası 15 noyabr 2020-ci il tarixinədək Azərbaycan Respublikasına Kəlbəcər rayonunu 1 dekabr 2020-ci il tarixinədək isə Laçın rayonunu qaytarır. Dağlı Qarabağla Ermənistan arasında əlaqəni təmin edəcək və bununla belə Şuşa şəhərinə toxunmayacaq Laçın dəhlizi 5 kilometr enliyində Rusiya sülh məramlı kontingentinin nəzarəti altına verilir. Tərəflərin razılığı əsasında növbəti 3 il ərzində Dağlı Qarabağla Ermənistan arasında əlaqəni təmin edən Laçın dəhlizi üzrə yeni hərəkət marşrutunun inşası planı müəyyən ediləcək və bununla da
Həmin marşrutun mühafizəsi üçün Rusiya sülhməramlı kontingentinin gələcək yer dəyişməsi nəzərdə tutulur. Azərbaycan Respublikası Laçın dəhlizi üzrə hər iki istiqamətdə vətəndaşların nəqliyyat vasitələrinin və yüklərin hərəkətinə təhlükəsizlik zəmanəti verir. 7. Daxili məcburi köçkünlər və qaçqınlar Dağlı Qarabağın ərazisinə və ətraf rayonlara BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının ofisinin nəzarəti altında geri qayıdır. 8. Hərbi əsirlər, girovlar və digər saxlanılan şəxslərin, habelə cəsədlərin mübadiləsi həyata keçirilir. 9. Bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələri bərpa edilir. Ermənistan Respublikası vətəndaşlarının nəqliyyat vasitələrinin və yüklərin hər iki istiqamətdə maniyəsiz hərəkətinin təşkili məqsədi ilə Azərbaycan Respublikasının qərb rayonları və Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsinin təhlükəsizliyinə zəmanət verir. Nəqliyyat əlaqəsi üzrə nəzarəti Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin Sərhəd Xidmətinin orqanları həyata keçirir. Tərəflərin razılığı əsasında Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın qərb rayonlarını birləşdirən yeni nəqliyyat kommunikasiyalarının inşası təmin ediləcəkdir. Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının Başnaziri, Rusiya Federasiyasının Prezidenti. Əziz həmvətənlər, əziz bacılar və qardaşlar, bu bəyanatın tarixi əhəmiyyəti vardır. Bildirməliyəm ki, bu bəyanat video konferans şəklində imzalanmışdır və ilkin mərhələdə 3 ölkənin başçısı bu video konferans vasitəsilə bəyanatı imzalamalıydılar. Ancaq son anda Ermənistan Başnaziri bundan imtina edib. Bu müəyyən dərəcədə başa düşüləndir. Çünki faktiki olaraq bu bəyanat Ermənistanın hərbi kapitulyasiyası deməkdir. Ona görə bu bəyanatı video konferans formatında Rusiya Prezidenti və mən imzalamışıq və bundan sonra bax, bu bəyanat Rus dilində tərtib edilibdir. Mənim burada imzam var. Rusiya səfirinə bu imzalamadan sonra bu sənəd təqdim edilib və Rusiya və Ermənistan dövlət hökumət başçıları bu sənədi imzalayacaqlar. Bir də demək istəyirəm ki, Ermənistan Başnaziri Paşinyanın bu hərəkəti başa düşüləndir. Halbuki hesab edirəm ki, hər bir insan öz əməllərinə görə cavab verməlidir. Hər bir insan, hətta onun üçün, ölkəsi üçün ən ağır, ən kritik vəziyyətdə özünə hörmət saxlamalıdır. Onsuz da Paşinyan bunu imzalayacaq. Biz onu məcbur etdik. Ancaq onu hansısa bağlı bir yerdə, qapalı bir yerdə, kameralardan uzaq bir yerdə, qorxaqcasına, namərcəsinə imzalayacaq. Öz xoşu ilə bunu imzalamır. Bunun hesabına imzalayır. Dəmir yumruğun hesabına. Bu bəyanat bizim şanlı qələbəmizdir. Və şadam ki, bugün bu müjdəni
Azərbaycan xalqına verirəm.